Sapıkları mı çöreğe verin yine? Bunu çörelerden bitkiler için gübre düzeltirler. Çok önemli. Gitmen gitmen bir tane bir vedrede su getir. Evde kurumuş çörelleriniz kalıpsa bu kurumuş çörelerden bitkileriniz için gübre düzeltebilirsiniz. Hatta fikir vermeyin ki babaların üzerinde kifler var. Kifler olması daha yakışıklı. Bunu ne edeceğim? Bunu götüreceğim. Doğrayacağım suyun içine. Çal. Bunları doğrayacağım suyun içine. Hansı ki doğranır. Doğradıktan sonra haradasa bir 7 gün ərzində günəşli bir yerdə saxlayacağım. Perecik olarak bu su, çörəkli su məhlulunu qarışdıracağım. Bunlar belki. Deməli bu neyir? Çörəyin tərkibindəki olan duruş maya bu torpağın strukturunu yaxşılaşdırır. Torpağın strukturunu yaxşılaşdırdığı üçün torpaqda olan mikroorganizmlər onlar aktivləşirlər. Onlar da aktivləşdikdə deməli torpağa sizin daha öncədən vermiş olduğunuz olan istər peyin olsun, istər yarpaq olsun, istər başqa bir çürüyə biləcək bir şey olsun, bunu doğrayamayın, bunu evə belə atacağım. Onların bitkilər tərəfindən mənimsənilməsini daha da yaxşılaşdırır. Ona görə evdə kif atmış, qurumuş çörək varsa onu tullamayın. Onu bir vedrənin içində dökün. Vedrənin içində tökdükdən sonra bayaq dediğim kimi 3-7 gün güneşin altında saxlayın. Hərdən qarışdırın. 3-7 gündən sonra alınmış məhlulu birin birə və yaxud da birin üçə nisbətində, yəni 1 litr bu məhluldan 1 litr suya və yaxud da 3 litr suya qatıb, o bir siz o asılıdır sizin düzəltdiyiniz çörəkli suyunun nə dərəcədə qatı olur, ondan asılıdır. Çox qatıdırsa birin üçə nisbətində eləyir, çox qatı olmasa birin birin nisbətində eləyir. Çörəkdən düzəltdiyimiz gübrəni digər gübrələrdən fərqi ondan ibarətdir ki, burada siz dozanı aşma söhbəti yoxdur. Yəni, maya duruş, deyirsiniz ki, hər hansı bir gübrə verdikdə onun həddini aşa bilərsiniz və o bitkinizə ziyan vura bilər. Amma belə düzəltdiyiniz gübrə sizin bitkinizə ziyan vurmayacaq. Amma bir əmməsi var ki, bunu sezon ərzində cəmi 3 dəfə eləmək olur. Bunu ən çox sevirlər. Xiyar, pomidor, badımcan və piper. Amma eyni qayda olaraq digər bitkilərinizi də verə bilərsiniz. Bunu verdikdən sonra deməli çörəkli sizin gübrəniz, düzəltdiyiniz çörəkli gübrəni gübrə bitkilərin inkişafına təsir edir. Belə, çox uzatmayacağım. Yenə həmçinin kimi bəyəndinizsə, maraqlı gəldinizsə like düyməsini, bəyənmədinizsə mən bilirəm, sən tən həmişə dislike basırsan, dislike düyməsinə basın və beləliklə də videonu olan fikrinizi